Yanvarın 8-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən lentə aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, aralıq tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər və axşam bəzi yerlərdə duman olacaq. Laym cənub-qərb küləyi səhər şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 5, 8 istiq gündüz 9, 12 istiləcək. Atmosfer təzyiqi 758 mm civə sütunu olacaq. Nisbi rütubət 50, 60 olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmırsız keçəcəyi gözlənilir. Aralıq duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0.5 isti, gündüz 15, 19 isti. Dağlarda gecə 0.5, şaxda gündüz 8, 13 isti olacaq.